44 günlük müharibə zamanı Ermənistan ordusundan oğurlanan silah-sursatın bir qismi İrəvanda tapılıb. Bu barədə Ermənistan Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, aşkarlanan silah-sursat içərisində 9 tapanca, 9 tüfəng, 1 avtomat, 1086 müxtəlif çaplı güllə, 21 qumbara, 11 partlayıcı maddə olub. Silah-sursatın cəbhədən gətirilərək bağa atıldığı qeyd edilib. Faktla bağlı cinayət işi başlanılıb.